Hoş gördük əziz və dəyərli. Hoş gördük əziz və dəyərli Kanal 13 izləyiciləri. Hal-hazırda biz canlı yayımdayıq və hal-hazırda biz canlı yayımı Fuad İbrahimbəyov 29-31 düz dedim də. Fuad İbrahimbəyov 29-31 ünvanına bu küçədə. Bura Fuad İbrahimbəyov küçəsi deyil. Nədir bə? Əlibaba Abdullayev küçəsində biz hal-hazırda buradan canlı yayım edirik və bu gördüyünüz şəxslər Kubinka deyilən ərazinin sakinləridir. Kubinka deyilən ərazinin sakinləridir və hal-hazırda onlar Kanal 13-ə müraciət ediblər öz problemləri ilə bağlı. Və indi yaxınlaşaq görək nədir problemləri. Zəhmət olmasa yaxın. Hə, Arif bəy. Hoş gördük, bir dəqiqə. Buyurun, Arif bəy, nədir sizin probleminiz? Deməli, problem nədən ibarətdir? Deməli, Zivər bəy Əhmədbəyov, Köhnə Qubanov küçəsi, Məhəmməd Naxçıvanı 6-cı paralelin küçəsi, Cəlil Məmməd Quluzadə Papanin küçəsi və 4-cü paralelini Süphi Salayev küçəsi. Bu küçələrin perimetri daxilində RR Contraction şirkəti tərəfindən bir neçə çox mərtəbəli binanın tikilməsi nəzərdə tutulub. Bu binaların tikilməsi ilə əlaqədar burada yaşayan 650 ailənin köçürülməsi nəzərdə tutulur. Bu 650 ailədən təqribən 10%-i yerində ev almaq istəyir və böyük əksəriyyət isə naxt pulla, pulunu istəyir. Bu məqsədlə cəmaat narazılığını bildirir. Yəni, şirkətin rəhbərliyi də deyir ki, biz sizə pul vermək fikrimiz yoxdur, biz ancaq ev verə bilərik. Belə çıxır ki, mənim, yəni mən özümü deyəndə cəmaatı nəzərdə tutur. Ev yeysinin razılığı olmadan bizi buradan köçürdəcəklər və yerində ev tikəcəklər. Yəni, narazılığın birinci şərti bundan ibarətdir. Yəni, bizim indi burada müraciətimiz, birbaşa indi icazə verin, mən müvafiq təşkilatlara müraciəliyəm. Şəhər Səlma və Arxistiktura Komitəsinə, Anar Quliyev, Anar müəllim Quliyevə. Anar müəllim, bunlar burada, siz yəqin ki, bunlar tender keçirilir və bunlara burada tikmə icazəsi verilir. Bu tender keçirilərkən bunların maddi vəziyyəti aydınlaşdırılmalı idi ki, bunların cəmaatı razı salma imkanı olacaq ya olmayacaq. Belə çıxır ki, bunların cəmaatı razı salma imkanı yoxdursa, bunlar burada nə üçün tikinti işləri aparmalıdır? Nə təhər olur ki, mənim evimə, bizim, yəni mən yenə də deyirəm, mən deyəndə mən özümü nəzərdə tutmuram, hamını nəzərdə tutmam. Bizim evimizə qiymət, yəni onlar ev verir ancaq, məni qanı eləmək. Kimi ilə danışığa gəliblər? Bəli. Danışığa gəlib bu şirkət ya... Kimi ilə? Ümumiyyətlə, burada yaşayan insanlarla. Bəli, danışırlar, hamısı ev istəyir, bunlar deyir, ev vermirəm, ancaq sizə... Danışığa gəliblər, bir arsa... Bəli, yəni çağırırlar, görüşürük. Yəni ki, amma cəmaat ev istəmir, pulunu istəyir. Yəni, yerin, yəni evinin qiymətində pul istəyir, müvafiq, yəni bazar qiymətinə uyğun pulunu istəyir, biz başqa şey istəmirik. Burada mən, deməli, söhbət gəlir, 650 ev var burada. Bunlardan, deməli, 650-nin mən şirkətin rəhbərliyi ilə söhbət eləyəndə mənə dedilər ki, bunlardan 500-i qəzalı vəziyyətdədir. Mən müraciət edirəm Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizlik nəzarət dövlət agentliyinin rəhbəri Cəbrail müəllim xanlar var. Burada mən məsəl üçün hələ bir adam tanımıram ki, onun evinə kimsə gəlib baxıb və onun qəzalı vəziyyətdə olduğu barədə akt tərtib olunub, mayaq qoyulub. İndi mən özüm mühəndisəm, mən bilirəm bu işlər nədir. Konstruktor gəlib baxmalıdır ki, bu abidə ev həqiqətən qəzalı vəziyyətdədir. Hələ sözlə qıraqdan baxmaqla qəzalı vəziyyətdə olduğunu müəyyən eləmək düzgün deyil. Mən buradan qanunverici orqanın, bizim ərazidən deputat seçilmiş Elnur müəllim, Allah verdiyibə müraciət edirəm. Elnur müəllim, biz sizə dəfələrlə müraciət elədik, siz də bizim müraciətimizi göndərirsiniz müvafiq təşkilatlara. O təşkilatların aldığımız cavabda da yazılır ki, hüquqi cəhətdən bu məsələyə baxılmalıdır. Biz də belirli hüquqi cəhətdən baxılmalıdır. Hüquqi cəhət nədir? Mənim hüququm burada qorunmalıdır, mənim burada hüququm qorunmur. Mənim evimi məndən razılığım olmadığı şərtdə məndən almaq istəyirlər. Biz xahiş edirik, biz deməli Elnur müəllim deputat seçiləndə biz onun təbliğatını aparmışıq burada, onu bir yaxşı insan kimi tanıyırdıq və xahiş edirik, yəni Elnur müəllim bu məsələni Milli Məclisdə qaldırsın, Milli Məclisdə bu məsələ müzakirə olunsun ki, yəni insanları evdən köçürdəndə onların seçim hüququ olsun, buna ev verəcəklər ya ev istəyir bu ya pul istəyir. Bizdən aşağıda, Papanin küçəsindən o tərəfdə,
söküntü işleri gedir, pul verirler. Bizden yuxarı, Murtuza Muxtarov küçəsi, köhnə Palukin küçəsi. Orada da söküntü artıq 9-cu, 10-cu mərtəbəni tikirlər. Hamısının pul istəyənə pul verdilər, ev istəyənə ev verdilər, köçürtdülər. Yəni burada nə üçün bizim eyni, məsəl üçün eyni ölkə, eyni şəhər, eyni rayon birində pul verirlər, birində pul vermirlər. Nə təhər olur bu? Bu düzgün deyil. Mənim sizi kiraya göndərirlər evi. Bəli, bizi istəyirlər ki, kiraya göndərsinlər. Haçan tikiləcək? Məsəl üçün Təzə bazarın yaxınlığında tikirlər, 6 ildən çox da tikirlər. Mən 6 il nə üçün qeyb kirayədə qalmayım? Mən pulumu vermək gedim, ev alım özümə. Müqavilədə 6 il göstərilir. 6 il göstərilir, onlar 2 il deyirlər. Amma 2 il indi bir, yoxdur axı, 2 ilə tikən yoxdur. Müqavilədə 6 il olmur, 2 və 2 ilə tikən. 2 ilə deyirlər, sözdə de 2 ildə. Reallıqda axı başqa cürdür vəziyyət. Görürük də ətrafımızda tikirlər. Və nəticə, nəhayət mən buradan fürsətdən istifadə eləyərək cənab prezidentə İlham Əliyevə İlham müəllim Əliyeva və birinci vitse prezident Mehriban xanım Əliyeva müraciət eləmək istəyir. Cənab prezident, biz bilirik ki, bugünkü gündə şimal, cənub, qərb qonşularımızın Azərbaycana qarşı olan təxribatı sizin vaxtınızın böyük əksəriyyətini xarici siyasətdə sərf eləməyə məcbur edirsiniz. Lakin sizin rəhbərliyi etdiyiniz prezident aparatı var. Xahiş edirik onlara Samir müəllim Nuriyevə tapşırığı verin ki, bu məsələyi nəzarətə götürsün. Bizim məsələlərimizin həlli. İş arasındadır burada əgər burada tutaq ki, avtomobil yolu çəkilsəydi, LEP, yüksək gərginli elektrik xətti çəkiləydi, tutaq ki, hansısa bir park salınsaydı, biz başa düşərdik. Bəli, bizi köçürdülər burada xalqımız üçün nəsə lazımlı bir... Burada bu firma bina tikir və buradan müəyyən məbləğdə gəlir əldə etmək məqsədi ilə. Nə üçün bu gəlirin mənim hesabıma və başqa burada yaşayan sakinlərin hesabına o gəlir əldə olunmalıdır? Bizim də razılığımız, bizim də mövqeyimizi nəzərə alıb və bizə də lazımı, yəni kömək, bizim pulumuzu versinlər. Biz də, yəni burada köçmək istəmirəm deyən yoxdur. Hamısı razıdır. Yəni əgər məsləhət üstə köçürsünlər. Amma belə şərtlə də yox ki, mən sizə ancaq ev verirəm, çıxmalısınız burada. Yəni mənim ümumilikdə deyəcəyim bunlardır. Əgər nəsə yenə yəni, sual varsa buyurun cavab verək. Əli Baba Abdullayev küçəsində yaşayıram. Bizi heç adam yerinə qoymurlar. Bakılılara genositdir. Elə çıxır, amma burada təkcə bakılılar deyil. Rayonlar da var, qurban olaram onlara da. Niyə burada yaşayan bir insan? Hə də, mən demirəm ki, amma bakılılara İminnoy Sovetska sonra gəldi Kubinka. Anadan alıb. Xanım, bax burada yox, buradadılar uşaq. Bunlar bilmirəm, vurulmaq istəyirlər, ya bizi vurmaq istəyirlər, nə istəyirlər bizdən? Nə istəyirlər də bizdən? Bizim evimizi havaya verməliyik olaraq, xeyr olun. Ay bacı, mən sənə pul vermişəm, ev almışam. Mən o evi verim, sənə özü düzəltmişəm. O evi mən nədən nəyə düzəltmişəm? İndi mən evi verim sənə ki, sən get qal qına, sən get. Orada evin bax birinci mərtəbəsindən alacaq, altından alacaq. Üç mərtəbəni vermir, deyir ki, bu şeydir. Obyekt. Üç mərtəbəni vermir. Bu adı kişinin oğlu başlayır dörddən. Sən bir bunun bicliyinə baxın. Baxın bunun bicliyinə ki, obyektləri olanlara vermir iş obyekt. Birinci mərtəbədir. Heç kimə obyekt vermir. Ver obyekt, köçək. Ha? Onu da vermirsən. Hamısı özü və qapı. Atırsan bizi bayıra. Heç bilinmir ki, nə olacaq. Sabah sən tutulacaqsan, bəlkə öldün. Bəlkə tutuldun. Er-er. Değişsin, eləsin bebe. Çıxsın, getsin burada. Pulu yoxdur. Qaybacı, sənə qurban olun. Pul olmayan burada nə qələt edir? Mənim pulum olanda evdən bayra çıxmıram. Pulu var, getsin. Pulu yoxdur, çıxsın, getsin. Pullu bir dənə kişi gəlsin. 1.7 namuslu kişi gəlsin, alsın. Qutardı, getdi. Sözüm var. Değerli izleyiciler, bizim canlı yayını daha çok beğenmelisin diye hanım. Bir dakika. Demokrasiya varsa bu cemaatın hakkını versinler. Düzdür. Özünüzü təqdim edin. Şərifova Firəngiz. Neçə ildir burada yaşayırsınız? Harca 40 ilə yaxındır. Yəni əsl Kubinka. Kubinka demək, yerə şəhər adamı. Yəni bax burada neçə ildir bax burada yaşayırsınız? Neçə ildir? Burada vəziyyət qonşularınız da çoxdur. Ümumiyyətlə bu ərazidə, bundan əvvəlki ərazidə olan insanları necə razı salıblar? Yəni o kimdə sizi razı salmaq istəmirlər? Mən eşitmişəm ki, bu 31-in yanında tökülüb, həyət, cəmaatı necə lazımdır, razı salıblar. Pul istəyənə pul veriblər, ev istəyənə ev veriblər.
Oranın buranın arası hiç yarım kilometre değil. Niye bizi böyle haksızlık edirlər? İşte söz de budur istemezsin. Pulun yok, niye gelmişsin? Evvela gelip razılaşardı, ay cemaat. Ben buranı almak istedim. Razısız yok. Sonradan gelip buranı alıp nesil eliyerdi. Oldu hanım. Söz de dendi, ben pulum yoktu. Biz ne bileyim sabah Nermanov'daki bayılın gününe kalmayacağız. Kim garanti verir bize? Salam hanımlar. Hiç kim garanti vermez. Bir şey sorsun sizden. Bak mümkün varsa bu soruma cevap verin. Bak böyle deyik. Herkesin yaşadığı arazinin sahesine göre ev verilir. Ya necə? Yo bilirsiniz. Düzgün ölçmürler. Düzgün ölçmürler. Mənim evin divarları harcısa metre yarımdır, bir metredir. Onlar ölçürler buradan oraya, oradan bura yalanlar. Əslində damla ölçülməlidir, düzdür. Ama bunlar evden oradan bura, o küncü, bu küncü, ağlı başına, kül başına ölçüb cəmatı yola verirlər. Niye? Bu mənim axırıncı şansımdır. Mən bundan sonra nə ev alabileceğim, nə də bir yerdik ev tikebileceğim. Hakkıma girmesinler. Tamam, teşekkür ederim. Sağ olun. Siz de bak körpəlisiniz. Neçə ildir burada yaşayırsınız? 25 ildir. Aslında burada büyümüşüm, bir müddet burada olmamışım. 40 yaşım var, 40 ildir bu məhəllənin adamıyam. Burada doğulmuşam, büyümüşüm. İndi Rafael müəllimin ofis elədiyi bahçada bahçaya gitmişim. Körpəm var, yaşlı anam var. Biz həyata etibar yoxdur. Ev istəmirik. Yəni biz azad insan olaraq, Azərbaycan Respublikasının, hüquq dövlətinin azad vətəndaşı olaraq biz ev istəmirik. Və bizi məcbur eləyir ki, evdən başqa seçiminiz yoxdur. Başa düşmədim, necə bizim seçimimiz yoxdur? Niyə yoxdur? Hansı qanun əsasən yoxdur? Mənim haqqım var, hüququm var. Mən hüquq ölkəsində yaşayıram. Azərbaycanda demokratiya var. Mən ev istəmirəm, pul istəyirəm. Deyir, mənim pulum yoxdur. Pulun yoxdur, burada nə işin var, qardaş? Pulun yoxdur, səbəbi necə ev tikir? Sual vermədi. Dedim, keçən dəfə vəkillər gəlmişdi həyətə. Dedi, bizim o qədər pulumuz var ki, buranı tikək, bir də cəmaata kirayə pulu verək. Dedim, bəs sabahları kirayə pulları qalxdı. Materiallar, tikinti materialları qalxdı. Onda siz nə edəcəksiniz? Müəyyən bir büdcə ilə ev tikməyə gələrlər. Biz pul istəyirik. Bütün məhəllə cəmaatı olaraq evə razı deyilik qəti şəkildə. Ya bizim pulumuzu versinler ya da buradan geçsinler. Bir ildir gəlibler burada oturublar, bizim əsəblərimizi körüyürlər. Rahat hayatımızı cəhənnəmə çeviriblər. Gündə söz, söhbət olmaz axı belə. Ya pulumuzu verin ya da çıxın gedin buradan. Bura bizim məhəlləmizdir, bizim evimizdir. Biz sizi burada istəmirik. Karoçi, Bakuni, Soçi, Moskva, Leningrad. Pulumuzu versinler, çıxaq. Atlar gəlir, toysa atlar ölüb itdən bayramıdır. Hə? Ha, bu ne demeydi ya? Ben başa düşmürəm. Yersiz geldi, yerli kaç. Ha, çıxın gedin de. Pulun yoxdur, rədd ol, çıx get. Gəlin pulumuzu ver, rədd ol, çıx get. Qutardı getdi, vermirsən sən, çıx get. Bu bütün nervdan partlayırıq biz. Hamımız xəstə adamlarıq. Səhər, akşam dərman nə qədər olar? Gündə bir dənə xəbər göndərir. Baş xarabdır bunun, geçsin, girsin dəlixanaya. Psixdir ya bu, Quranan dosun. Həm də ki, Şamaxı yolu. Ha? Söhbət kimdən gedir? Rafaldan, RR, demirəm, şirkəti, bəli. Bu bir, ikincisi də ki, Şamaxı yolu bomboşdur. Geçsin, tıksın orada, həm də nəslə də yaxın olar, cinsinə də yaxın olar. Gəlib imini, Bakının göbeğini sökürlər. Xeyr ola, gəlsin biri bir dənə zavod, fabrik tıksın, cəmaatı fikirləşsin, cəmaata iş versin. Deyim, hə, cəmaata iş verir. Hələ gəlir, hal gələn sökür, başımız xarabdır. Ha? Bakının batmağını gözləyirsiniz. Nə istəyirsiniz? Bakıdan nə istəyirlər bunlar? Adını çəkdiniz şəxs. Ümumiyyətlə hansı işin sahibidir? O ha, bilmirəm ay bacı, hiç tanımıram heç. Onun böyüyü o kimdir? O heç kimdir? O deyir, sevincdir bunlar heç kimdir? Noydular. Bunlar böyüyü gəlmir, çıxmır ortalığa. Bu kişi nədən qorxur mən başa düşmürəm. Biz bunu gülləliyəcəyik. Çıxsın bayra kişi kimi bizimlə söhbət eləsin də. Ha, nə istəyirlər ya bunlar bizdən? Gündə bir dənə xəbər göndərir. Düşünmür, o sevinc yuyulmamış kömkə kimi. Mənə qapıma deyilmirlər, gəlmirlər mənim qapıma. Şükür ki, gəlmirlər, işi mən dolağı saymıram. Gəlir gündə bir dənə qapını döyür ki, gəl, gəl razı ol, gəl də, gəl razı ol. Özü cəmaatı alladır burada ki, filan kəs razı olub, sizin nəyə heç kəs qalmayıb. Ha, bu da yalan olar, bu da fristi olar. Nə müddətdir bu problemi yaşayırsınız? Ha, uşa gör, neçə vaxt ay qızlar cəmaata, bir ildir uşa. Bu yaxınlarda uşa başlayıblar. A, bütün də bədənimiz nervdan nə qədər olar? Ev alırsan, ay qardaşsan, xeyrivi Allah istəyirsən, verək xeyrivi. Gəl sök pulumuzu ver günə, çıxaq gedək də. Sonra nə istəyirsən elə də burada. Siz
sizden razı olmamanın səbəb pullarının olmamasıdır. Deyir pulum yoxdur. A, pulun yoxdur, bu nə qələt edirsən? A, deyirik də, yoxdur, ümumiyyətlə pul yoxdur. Bu lotadır da, gəlib burada bizim üçün, bizim başımıza oyun açsın. Kubinka cəmaatını köçürsün. Sovetskin başına elə ulaşdılar. O başa düşdüm hökumətdə, orada da cəmaat idi taxsirkar. Uşaqlarını verdilər, qabağa tutdular, apardılar. Mən burada hamıya demişəm ki, birimiz cavan uşağımızı qoymayın bayraq. Qoymayın içəri gəlsin, çünki bunlardan nə söz çıxar. Başa düşdüm, bunlar bizim axırımıza çıxırsın. A, neftimizin qaranı Bakılıların neftinin kompensasiyası. Hani, mənim babamın neft mədənləri olub. Hani onlar, hər şeyi alıyın, devlərimizi alırsın əlimizdən. Ha? Qaşqınlar gələndə onlara kompensasiya verildi. Bizə nə verildi? Bakılıları da pis günə qoyublar. Əlçə gündə bizdə. Əlçə gündə. Hə, nə istəmə, görünə haldayam. Da bəs durun da, nə qədər olar? Burada həyətdə yaşayıram, yaşlıyam. Mənə də deyir ki, gözdə 2 ilə 3 ilə tikiləcək ev alacaq. Adınız nədir? İstəmirəm. Vur olsun, az olsun. Gedim özüm harada istəyirəm, orada alım yaşayayım. 2 ilə belə görürəm. Mən gözləyə bilmirəm. Neçə ildir burada yaşayırsınız? Neçə ildir burada yaşayırsınız? 98-dən. Adınızı, soyadınızı da deyin. Həsənova Təzəgül. Başqa 9-da yaşamışam da. 9-cu mikrorayonda sonra bura köçmüşük. Almışam gəlinlə ayrı. Hə. Burada yaşayıram da, gəlmişəm uşağımla yaşayıram. İndi sizin tələbiniz nədir? Bu mən də pul istəyirəm də, özüm gedim, hardan istəyirəm, alım oturum da, mümkünsə pul versin. Gündə gəlir, hamısı gedir, sən qalmışsan. 350 manata nəzərə alınmır ki, məsələn, qiymətlər qalxacaq. 2 il ərzində inanmalıyıb ki, tikilməlidir. 2 il ərzində bizə pul veriləcək. Biz 350 manatla gedib haradasa. Təzədən bir də öz kvadratım qədər kvadrata getməliyik. Neçə dəfə dedi ki, 20% yox, 20 kvadrat artıq. Dövlət də bunu deyir də. Yox deyir, artıq versin. 20% ki, 20%. 20% 20% biz də istəmirik. Pulumuzu versin, gedək. Əvvəl ona da razı idik, amma belə olandan sonra görünür ki, lazım deyilmiş. Gəlin, zəhmət oğlan danışmaq istəyir. Bey, mən sizə sual verim. Bura qaranlıq düşəcək. Gəl, bəlkə bu tərəfdə bura. Bura yaxşıdır. Siz mənə baxın, sizə baxın görək, hə. Mən mövcud problemlə əlaqədar olaraq biz dəfələrlə rəhbərliyə, ölkə rəhbərliyinə də, yüksək orqanlara da, yüksək mövqelərdə müraciət eləmişik. Məsələnin əsas məğzi nədən ibarətdir? Deməli, bu tikinti şirkəti artıq bir ildən artıqdır ki, bir ilə yaxındır ki, bu tikinti fəaliyyətini həyata keçirməyə çalışır burada. Burada əsas problem nədir? Burada əsas problem nədir bizdə? Əsas problem əhalinin ərazidən köçürülməsi məsələsidir. Ki, bizə şirkət problemlər yaradır. Biz bu məsələ ilə əlaqədar olaraq Yasamal rayon icra hakimiyyətinə kollektiv surətdə ərizə ilə müraciət eləmişik. Müraciətin əsasında bizə Yasamal rayon icra hakimiyyəti belə bir cavab verir. Buyurun, sizə çəkib baxa bilərsiniz. Eyni zamanda bildirik ki, qeyd etdiyiniz ünvanda tikinti şirkəti ilə razılıq əldə edilməyəcəyi təqdirdə məsələnin hüquqi müstəvidə həll edilməsi üçün məhkəməyə müraciət edə bilərsiniz. Məhkəməyə müraciət etmək bu məsələ bizi özümüzü də çətin vəziyyətə salır. Çünki, deməli, biz əgər məhkəmənin qərarını icra eləməsək, öz şəxsi evimizdən çıxmasaq, cinayət məcəlləsinin 306-cı maddəsində cinayət məsuliyyəti daşıyırıq. Bu şirkət gözün xalqı hansı vəziyyətə salır? Digər bir məsələyə toxunmaq istəyirəm sizinlə. Deməli, şirkət sizin kimi telekanallar gəlib çəkib, kanallara da icra hakimiyyəti belə bir məktub göndərib. Xahiş edirəm, onu da bir dənə qələm çəkəsiniz. Nə yazılıb burada? Qeyd edilən ərazidə istismar müddəti başa çatmış evlərin söküntüsü və yeni müasir tipli binaların tikintisi layihəsini özəl tikinti şirkəti həyata keçirir. Bu proses şirkət ilə sakinlər arasında qarşılıqlı razılaşma əsasında həyata keçiriləcək. Hələ ki, proses başlamayıb, lakin vətəndaşların hüquq və maraqlarının təmin edilməlidir. Xahiş edirəm, burada bir dənə fikir verin. Yasamal rayon icra hakimiyyəti, bu da onların sosial şəbəkələr üzərindən telekanala göndərdiyim məsələ. İndi məsələ burada nədən ibarətdir? Məsələ ondan ibarətdir ki, bax, bu iki məktub öz aralarında ziddiyyət təşkil edir. Çünki əgər bizə rəsmi şəkildə məlumat verilirsə ki, siz məhkəmə ilə məsələni həll edin. Nə üçün şirkətə, telekanala həmin məğzidə məktub göndərilmir? Əgər həmin məğzidə məktub göndərilibsə telekanala, nə üçün həmin məğzidə məktub bizə ünvanlandırılmır ki, biz arxayın olaq ki, dövlət bizim arxamızdadır. Bizim problemimiz yeganə olaraq birdəndir ki, yəni əhalinin sakinləri razı salsınlar. Kim ev istəyirsə, Allah xeyrin versin, problem yoxdur. Yox, əgər kiməsə kompensasiya ödənilməsi lazımdırsa,
bu da ödənilsin. Eyni zamanda da bu Azərbaycan Respublikasının baş nazirinin sərəncamının qarşı birbaşa ziddir. Nəyə görə? Burada baxın ki, zəhmət olmasa. Nazirlər Kabinetinin 17 dekabr 2019-cu il sahili 482 sayılı qərarının 4.1-ci maddəsində göstərilib ki, şirkət rəhbərliyi, əhalinin sosial vəziyyətini həyata keçirilən, tikinti işlərini fəaliyyət göstərən tikinti şirkəti əhalinin ya kompensasiya ödənilməlidir şirkət tərəfindən sakinlərə, ya da ki, mənzillə təmin edilməlidir. Bizim problemimiz yeganə budur. Şirkətin sahibi kimdir? Şirkətin sahibi hal-hazırda bizim ərazidə Rafail Allahverdiyevdir. Yəni o bu işlərə rəhbərliyi göstərir. Erekonstruksiyonun bu Yasamal rayon ərazisindəki buyurun. Yasamal rayon icra hakimiyyət strukturuna son günlərdə müraciət eləmişsiniz. Bizim verdiyi bu məlumatı əsasən. Məktub var mı? Əlbəttə məktub var. Məktub göndərilib. Eyni zamanda Yasamal rayon icra hakimiyyətindən əlavə digər yuxarı instansiyalara da biz məktubla ünvanlamışıq. Hara? Baş nazirə göndərmişik, prezident administrasiyasına göndərmişik, Mehriban xanıma göndərmişik, eyni zamanda deputatlarımıza göndərmişik ki, mövcud problemin aradan qaldırılmasında bizə köməkliyi göstərsinlər. 90 nəfərə yaxın əhalidir. Çox sağ olun. O götürdüyü 239 evin cəmaatının demək olar ki, 70% razı deyil bunların bu hərəkəti ilə. Mən yalnız bir şey demək istəyirəm. Burada qadınlarımız çıxıb, bizim bu məhəllənin qadınları belə barbazanla çox əlaqəsiz, çoxsun da görsünüz icabla falan. Xanım, bir evin olar, gələrlər ki, o evi qoy, tərk elə, çıx get. Necə gedim? Kim kameraya baxırlar? Mənim. Ürəyim protezləndi. Klapınları yoxdur, aortası yoxdur. Mən ağır invalid bir xəstəyəm. Mən bu istidə, bu istirahat günü evdə oturmaq çıxmışam küçəyə ki, mən səsimi çatdıra bilim dövlətin rəhbərliyinə ki, mən Azərbaycan Respublikasının birincisi, biləsiniz ki, bizim burada yığışmamızın səbəbi qanun qayda pozuntusu deyil. Biz hökumətimizin qanunlarını və qaydalarını başımızın üstündə tac bilən bir insanlarıq. Həmçinin də mən Yasamal rayonunun polis orqanlarından da xahiş edirəm ki, bizə öz köməkliklərini göstərsinlər. Həmçinin polisin rəhbərindən də xahiş edirəm. Çünki bir ev var, onu da tərk edib biz burdan küçəyə gedəcəyik. Yəni biliriz ki, pisaq sümüyə dirənməsə, biz bu hərəkətə, biz burada yığışıb, biz bu intervyonu da verməzdik. Biz sakit adamlarıq. Amma məsələ gəlib elə bir həddə çatıb ki, hər bir şəxs artıq mənim babam bu evdən 2-ci dünya müharibəsinə gedib şəhid olub qayıtmayıb. Mən niyə görə bu evi tərk eləyib Rafaili pul qazanmaq üçün ona verməliyəm ki, qardaş? Mən burada 55 ildir yaşayıram. 69-cu ildən. Xanımların dediyinə görə 2 illik müqavilə bağlayıblar kirayə haqqı vermək şərti ilə. Amma xanımlar deyir ki, biz inanmırıq ki, onlar bizə kirayə pulu da verir. Bilirsiniz niyə görə? Bu şirkət o qədər dediyi sözün üstündən qaçıb ki, başa düşürüz, bunlarda sadəcə iman qalmayıb. Cəmaatda bu şirkətə iman yoxdur. Yəni bir qarşıma bir qurum gələndə əvvəlcə o qurumun doğruluğuna və ya səhvliyini, məsəl üçün, nəzərdən keçirəndən sonra həmin adamdan iş görmək istəyirsən. Bu şirkətin oynadığı oyunlar cəmaatı bu şirkətdən üzünü çevirib, cəmaatda iman qalmayıb. Bizim dövlət qurumlarımız da bizə bu işdə köməkliyə eləmədilər. Çünki Söhbət Nazirlər Sovetinin qərarından gedir ki, əgər söküntü işləri aparılırsa, əhali mütləq razı salınmalıdır. Ola bilər ev istəyən də olar. Ola bilər deyən olsun ki, mən razıyam 4 ildən sonra yeni evə köçməyə. Amma pul kompensasiya tələb etmək hər bir vətəndaşın o Nazirlər Kabinetinin qərarı ilə haqqıdır. Boynundakı haqqıdır. Və dövlət orqanlarımızın da boynunda haqqıdır ki, bizə bu işdə köməkliyi göstərsin. Mən bir daha müraciət edirəm. Ali Baş Komandanımızın siyasətini də dəstəkləyirik. Onu da özümüzə rəhbər və hər bir işdə köməkçi bilirik. Çox xahiş edirik hökumət strukturlarından ki, bu şirkətin qabağında bizi belə yalnız qoymasınlar. Bizim burada çıxıb bugün danışmağımızın səbəbi dövlət qurumlarının hələlik bu işə ciddi yanaşmamağıdır. Sual verim. Elə bax siz şəxsən özünüz. Dəqiq bir summa demişsinizmi ki, o summa... Qızım, summadan söhbət gedmir. Şirkət gələn gündən deyir ki, mənim pulum yoxdur. Mən heç kimə pul mənim fikrində deyirəm. Yəni sonra o pulla haradasa ev almaq məsələsi var? Bəli, əlbəttə var. Mənim kvartirant gedməyə halım da yoxdur, xanım. Mən ağır xəstəyəm. Mən dərmanla yaşayıram, qanımın duruluğu 2 tamdan yuxarı olması ürəyim diyana bilər. Çünki klapınlar mənim döyür. Necə deyərlər, o fabrik zavodunda tibbi. Xanım, mənim bura çıxmağımın səbəbi də bu xəstə halda odur ki, əgər mümkün eləsə bir daha rica edirəm möhtərəm prezidentimizdən, cənab İlham Əliyevdən, Ali Baş Komandanımızdan, biz hamımız onun əskərləri, qoy bizə yardımını əsirgəməsinlər bu işdə. Bu firmanın törətdiyi bu haqsızlığa qarşı artıq bizim çıxış yolumuz qalmadığına görə biz bu müraciətləri eləyirik. Sağ olun, çox sağ olun. Sağ olun. Thank you.
Dəyərli kanalın izləyiciləri, hal-hazırda biz canlı yayımda, bizim canlı yayımızı daha çox bəyənin, paylaşın. Bəy, neçə ildir burada yaşayırsınız? Neçə ildir burada yaşayırsınız? Sabah. Necə sabah? Sabah idarədə. Maraqlıdır. Buranın sakinləri deyilsiniz? Bu problem sizin problem deyil. Sabah danışması gözün görərsiniz. Mən artıq gəlmişəm, sizin şikayətinizə uyğun gəlmişəm də, ən azından. Hə, ona görə, onu da desinlər ki, burada yaşamıram. Burada yaşamayan adam da biz hardan bilirik o insan burada yaşayır ya yox? Bilmirik axı. Bilmirəm. Mən əlimə almasam bilmərəm. Mən nə bilim? Yox, kirayə haqqı. Deyirlər ki, kirayə olar. 700 manata kirayə olar. Şirkətin adamı? Şirkətin adamı hanı? Şirkət yuxarıdadır. Hal-hazırda sakinlərin vasitəsi ilə şirkətin yerləşdiyi binaya... Uşağı çəkdə oğlan, uşağı çəkdə. Rəfail kimdir? Mən Rəfailə tanım, buram. Hal-hazırda şirkətə gedirik, hə? Harada yerləşir şirkət? Görün, burada bir qəzalı ev görürsünüz. Bax, o villadır. Bax, orada 3 mərtəbə evdir. 2 mərtəbə evdir. Təzə tikilib. Bax, icradan icazə alıb tikib. Yararsız olsaydı bunu qoyardılar tikməyə bu icra. Hanım, mənim evim 40 min evidir. Ay tövbə, 7.5 zəlzələ oldu. Bir dənə divarıma baxın, görün, bir dənə balıcı çatdağı var. Özüm mən gəlin gələndən sonra 40 ildir mən oraya nə abo çəkməmişəm, nə rəng çəkməmişəm. Evim damıb, düz özümü üstünə ötmüşəm. Ancaq tövbənin adı var, Qurana and olsun. Bir dənə fevqaladə gəlib bizə baxmır ki, biz oranı nə inirik, nə inəmirik. Deyirlər yararsız evlərini. Yararsız dögür, bizdə nə yararsız dögür. Elə deyirlər, deyirəm. Elə deyirlər, güya həvqaladə gəlib baxıb, yararsızdır güya. Mən oraya gedə bilmirəm, gedəndə ona bədəni məsir. Tamam. Xanım, hal-hazırda hara gedirik? Gedirik üzü o tərəfə, Rafaela tərəf. Başına onu daş salmağa. Gedirik burada, görün necə villalar. Biraz, baxmayın, nə qədər olmaya. Hə, başa çıxın, onu silərsin. Yox, biz canlı yayımdayıq. Hə, doğrudan, onda qoy geçsin. Yox, yox, həmin kriteriyalar var. Başa düşdüm, xanım, başa düşdüm. Görün, cəmatın evlərinə bax. Gül kimi evlərdir. Burada haradadır avariyin evlər? Hanı, avariyin evlər haradadır? Göstərin də. Gəlirik. Uzaqdadır? Gedirik, yox, deyə burada. Dəyərli kanalın izləyiciləri, hal-hazırda canlı yayımı davam edir və bu şirkətin adı nə idi? Erir? Erir Construction. Budur. Yola bu bina, yola budur. Tamam. Sütü ki məndə danışmaq. Yox, uşaq olmaz. Yəni yalan deyil. Hər şeyi yalan, nəfəsləri gedir, gəlir yalan. Bir kəlmələrinə inanmanın alası döyür. Bu necə adamı, bu cəmaat razı olanlar necə buna inanıb evlərini qoyub gedirlər? Bu adamın nəfəsi gedir, gəlir yalan danışırsa. Özü səhər dünən deyib ki, mənim elə nəsildənəm ki, mən buradan çıxıb gedən döyürəm. Razı olacaqlar, pul verməyəcəyəm, yoxumdur. Yoxumdur, qardaş, yer get də, yer get, pul taparsan gələrsən. Qoy pullu olanlar gəlsinlər. Pullu olan gəlsin. Gəlin də. Zəhmət olmasa. Gəli içəri. Mən çox mən sözümə söyüş qoymuşam. Yox, yox da şirkət girsinlər. Gözlə, kim dedi bilir şirkətə gedim gedim. Mən özümə söyüş qoymuşam, mən ora girmərəm. Yəni, ən azından sakinlər olmalıdır ki, bu sakinlərin dilindən şahidlərini desinlər. Kim qorxmur, gəlsin. Stop deyilən şey yoxdur burada. Allah sizin gözümüzü doydursun. Bəs durun da, nə qədər olar axı? Bir yiyirsiniz, cəmaata da yiyirsiniz. Dolandırın da bu xalqı da. Xanım, bu organlarda polislərimiz buradadır. Onlar nə deyirlər? Onlar heç nə, bizi çağırırlar, gedin sabahlara, adilən yedirik, güya. Kimdir çox hanım? Deyə polis gəlib, hə? Gəlin,
Çıkmıyorlar, danışmıyorlar, belli şey olur. Bu da. Şirkete gelirsiniz mi? Şirkete gelenler gelin. Gelmediler, geliyor başlarlarda. Gelirler. Fergane Hanım. Fergane Hanım. Gelirler, çeken orada çekildi. Yani o vaziyette şikayet edemir ki, adam bir düşmeli de aşağı. Değerli izleyiciler, canlı yayımı beğenin, paylaşın. Ve görev burada şikayetçilerle. Gedirsiniz? Hiç kim yoktu bir şirket. Hangi şirket? Yoktu. Şirket budur. Şirket budur. Bəli. Şirket budur. Bir de oran ereri çekin. Şu, oradan da gedirdim. Buradan da telefon için gelmem. Şirketin sahibi burada. Yoktur. Ona əvəz edən kimdir? Ev almaq istəyən gələn zaman tapılır burada kimsə? Bu maşın bəs kimindir? Doğuşan kimi giriblər içəri. Bu maşın kimindir? A-a. Necə bilmirsən? Ay oğlum, sən buranın işçisisən. Hər şeyi bilməlisiniz siz. Xeyr ola. Gündə bu, o 50 dənə maşın girir, hamısı dövlət maşını. Xahiş olunur, bu maşınları axtarsınlar, araşdırsınlar ki, görək, bu nə məsələdir? Bura gəlib gedən bu şirkət maşınları kimdir? Hamısı A-A nömrəsi ilə. Biz kasıb olduğumuza görə bizi əzməlidirlər. Bizi heç nədən pul vermirlər, sonra istədiyimizi eləmirlər. Neçə mərtəbə tikir falan yer mənimdir. Mən əvvəlcədən dedim mənə kiraya pulunu qabaqcadan verin. Mən iki qızım var. Mən başsız ailədir. Tək qızlarımla mən gəlib heç yerdə kiraya qala bilmərəm. Mümkünsüzdür dedi. Biz də evimizi vermirik. Mümkünsüz olan adama, o şəxsin ki cibində pulu yoxdur, bizi yola salsın. Sabah 2 ildən sonra evi də tikə bilməyəcək o. Bizə kimsə zamanət versin ki 2 ildən sonra o bizim evimizi verəcək. Mənə lazımdır, şəkər adamam, xəstəyəm, gündə 4 dənə dərman atıram. Kimsə bax mənim dalımda dayanacaq. Ya icra gəlsin qabağa, ya şəhər salma gəlsin, ya olan dalında dayanan bu AA nömrə maşınlar kimdir? Çıxsınlar, hərəsi qoysun cibinə 50 min, cəmaatın 100 min pulumuzu versin, biz gedək. Kimdir ki, bunun bu qədər qardaşlıqları var? Kimdir bunlar? 12 milyon pul verib ha. Onları alanın da, onu verənin də əlləri qurusun. Haram xoş şey olsun. Heç dərmanlar xəstələnsinlər, heç dərmana pul tap. Siz hardan bilirsiniz ki, o boyda? Belə özü deyib. Özü deyib ki, 12 milyon pul vermişəm. Rafael. Şirkətin pulu yoxdursa, ha. İki sizin... Ay sağ ol. Ay sağ ol. Allah ölələrə rəhmət eləsin. Hardan verəcək? Ev yoxdur, pulumuz yoxdur verməyə. Bizim də qətiyyən onlara atababamız verəcək evimiz yoxdur. Mənim atamla heç kim Şamaxıda güc verib ev almayıb. Şəxsən mən evimi vermirəm. Şo, getsin pullu kişidir sən, gəlsin pulumuzu versin. Gəlin içəri çağırsın, gəlin bura da. Haftadan şikayətin bölgəyəm, bilər kim bilməsi gəlsinlər. Yox, içəri girməyək də, şikayətçilərin yanında. Yelə çöldə şikayətçilərin yanında. Çox xahiş edirəm, canlı yayın gedir. Şikayətçilərin yanında alaq da mövqə, çünki olan şikayətidir. Bir nəfər, heç olmasa bir nəfər ağsaqqal gəlsin. Bir nəfər gəlsin də, bir nəfər gəlsin şikayətçilərin yanında. İçəridə yox da, şikayətçilər. Bizim şikayətimiz deyil axı. Heç olmasa bir nəfər gəlsin. Bir şikayətçinin yanında alaq da, şikayətçidən biri gəlsin. Yox, şikayətçidən biri gəlsin. Pulsuz yerə niyə girməliyik? Yox, şikayətçi... Şikayətçi gəlsin də, şikayətçinin mövqeyi də bizim yox. Yox, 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 biz canlıdayıq, biz onu kəsə bilmərik. Bax,
Bak bu kadar vətəndaş dayanır. Yaşlısı var, cavanı var. Şirkətin böyüyü çıxır. Şirkətin mövqeyini bilmək istəyir. Abi biz nə deyirik ki? Əgər bircə dəqiqə bə, şirkətin mövqeyini öyrənmək istəməsə, bu qədər insanla qapınızacan gəlməzdik. Gəlmiş isə bu qədər şikayəti də bizi çağırıbsa, demək ki, həmin rəhbərlikdən bir nəfər səlahiyyətli şəxs bu şikayətçilərin yanında da desin. Tamam o zaman, gəlin içəri. Gəlin nəfər gəlsin. Gəlin içəri. Yox, heç gəlmədik. Şirkət rəhbəri yoxdur, sizin ora getməyiniz nəyə lazımdır? Yox, deyirəm, bir nəfər sizlərdən də gəlsin. Məllim, burada söz sahibi cinayətdən deyil. Məllim, söz sahibi... Sizlərdən keçin, içəri. Şirkətin mövqeyini kimdir ki bilmək istəmir? Bir şikayətçinin yanına gəlsin desin də. Ermərə xanım gəlsin də. Soruşdamaz, mən nə deyirəm, istəyirəm, bəs mövqə bilə bilərsiniz. Yox, biz özümüz gedə bilmərik, şikayətçi ilə gəlməli. Biz ilə içəri girə bilərik. Başdan, biz orada keçən ay Prezident Ulu Öndər Heydər Əliyevin şəkillərini vurmuşduq. Biz 100 illiyinə görə oranı təmizlətdirdik, ağac əkdik, gül əkdik, çəkə də bilərsiniz, işıqlandıra da bilərsiniz. Laf yuxarıda kameranın altında şəkillərin vurmuşduq. Bilmirəm bu şirkət tərəfindən ya kim tərəfindən orada o şəkilləri ləğv elədilər. Biz prokuraturaya da yazmışıq, biz hamısı lazım olan 102 xidmətinə də zəng eləmişik. Amma burada müvafiq adamlar gəlib onu araşdırmadı ki, o şəkillər necə oldu? Çəkə də bilərsiniz, işıqlandıra da bilərsiniz. Sizi maraqlandırır bu şəkillər hara yoxa çıxdı? Bizi maraqlandırır, bəli, 102-yə də yazmışıq, sonra prokuroruğa da yazmışıq. Hələ ki cavab gəlməyib. Bizə deməyiblər, məlumatlandırmayıblər. Elnara xanım. Şəkillər necə oldu? Elnara xanım, bax hal-hazırda biz şirkətdə bizə deyirlər ki, səlahiyyətli şəxs bizi qəbul eləmək istəyir. Bəli. Biz də istəyirik ki, sizə, çünki şikayət sizin şikayətdir. Və bir nəfər sizin nümayəndənizin bir yerdə keçək görək, onların münasibəti nədir? Çünki ortaq bir yola gəlmək lazımdır sizlərlə bir yerdə. Buranın şirkətin yəsi olmayandan sonra mən gedib daşdivarla, ya qıraq o deyə o kimdirsə, bilirsiniz, mən tanımıram. O kişi kimdir, o çox söz deyə bilər. Xanım, ən azından mediaya deyəcək də, bu var. Mediaya deyəcək. Kişilərdən bir adam. Tamam o zaman, özünüz bir nəfər deyin. Bir nəfər. Bir nəfər, niyə 5-4 nəfər gelsin də? Bir nəfər, sən gelsin. Necə? Yox, mühafizə xidmətinin xidmətinə baxan şəxsin səlahiyyəti çatır. Nəysə, bununla bağlı bir söz deməyə. Keçən dəfə də çəkilişsiz, üzr istəyirəm. Keçən dəfə də çəkilişsiz girdilər media nümayəndələri. Orada bir reaksiya olmadı, bir qeyri... Yox, çəkilirsiniz, mən canlı yayımdayım, dayandıra bilmərəm. Xeyr, biz bu burada əziyyəti çəkmişik, hər gün mən prijivat edirəm, xanım, mən xəstəyəm, şəkərəm, mənim qan təzikim qalxır. Çəkilişsiz lazımdır. Mövqeyi mən özüm-özümə, mən kanalam. Mən mövqeyi kanalla, çəkilişlə bildirməliyəm. Çəkilişlə gedir. Biz çəkilişlə gələcəyik. Deyim, əvvəlcədən biləsiniz və heç bir zorakılıq da olmamalıdır. Çünki dərhal da hamısı canlı yayımda bildiriləcək. Haqq olan adam heç vaxt çəkilişdən qaçmaz. Keçə bilərik. Yox, sizin nə səlahiyyətiniz var ki, siz çəkilişsiz məni içəri salsın. Nə səlahiyyətiniz var? Nə səlahiyyətiniz var? O kişi kimdir, o bayaq ki, qardaş kimdir, çıxsın görək, xalası oğludur, əmsi oğludur, ya şərkidir, ya bizi ilə burada müqavilə bağlayanların biridir, biz heç onu tanımırıq. Gündə 3-4 dənə, mən yolu keçə bilmirəm, bax, bu mənim ata-baba yolumdur. Bax, bax, bura, gətirirlər cipləri, saxlayırlar burada, Allah başa ucun eləsin. Halal xoşları, bilməm, kimin başını pişirib, yiyiblər bu ofislərin, mebillərin pulunu gətiriblər. Amma biz buradan, dədə-baba yolumuzdan keçə bilmirik. Xeyr olan, kimsiz siz? Satın maşınları bu kəsib, siz müraciət edin, xaç eləmək. Bir nəfər aqsaqqalla biz qirəli meydəkçiləri canlı yayında. Yox, bayaq çıxan, bayaq gələn şəxsə demək lazımdır. Mühafizəçi elə bir səlahiyyətin yəsi deyil. Bayaq gələn şəxsə çağırmaq lazımdır, demək lazımdır. Nə pəncərədə bağladılar? Çünki onlara sərf eləmir də, sərf eləməyən sürədə belə də hərəkət eləyəcəklər. Yaxşı, bu medianı niyə çağırırsınız? Özü də deyir ki, mövqə almırsınızsa düzgün deyil. Biz buradayıq, əgər qərəzi olsaq, biz heç bu binanın qırağına da gəlmərik. Deməli, biz sizin də mövqəyinizi öyrənmək istəyirik. Yəyin ki, eşidirsiniz. Bu qədər vətəndaşları incitmək olur. Haqların əllərindən almaq olur. Necə məlumatınız yoxdur? Buradasız məlumatınız yoxdur. Bu qədər məlumatınız yoxdur. Özünüzü həmin şəxsənin yerinə qoysanız, görün necə olur. Ha, indi məlumatınız oldu da, indiyə ki, məlumatınız yoxdur, indi məlumatınız oldu.
Və bəyəkçi şəxsə, yəqin ki, qapı açıq deyişidir. Yə, mediyaya hörmətsizlik eləmək olmaz. Siz müraciət edin ki, qapının ağzını... ...mediyyətçiləri sizdən müsahibə almaq istəyir. Gəlsin, gəlsin. Şikayət bizimdir, şikayət vətəndaşındır. Onlara demək lazımdır, açıqlama onlara vermək lazımdır. Evsiz onlar qalacaq. Gəlin, gəlin, bir nəfə yardım. Gəlsin. Dəyərli kanalın izləyiciləri, hal-hazırda biz həmin bu şikayətçilərin iddia etdiyinə görə Erer Construction ofisindəyik və təbii ki, həmin o bu binanın ofisindən bir nəfər şəxs, səlahiyyətli şəxs, yəqin ki, bu boyda şikayətçilərə şikayətçilərin yəqin ki, problemlərinə bir cavab verəcək. Bax, ən uşaqlı qadın da buradadır. Fırana, fırana qalır qey. Bir nəfər səlahiyyətli şəxs gəlsin, bir məlumat versinlər. Siz bizi suçlandırırsınız ki, qarşı tərəfin mövqeyini necə vermək olar? Lazım olan hansı mətbuatda o ilə? Biz də bu dövlətin lazım olan media orqanıyıq. Bax, bu gördükləriniz var ha. Biz də mətbuat orqanıyıq və biz də xeyr. Biz media olaraq gəlmiş isə siz cavab verməlisiniz. Bu qədər insanı incitməyə haqqınız çatmır. Azərbaycanda yaşayırıqsa, Azərbaycanda fəaliyyət göstəririksə, deməli biz də çox lazımlı media orqanıyıq. Qulaqlarınızı açın, eşidin. Siqnal idarəsindən xarş edirəm, Bakı Şəhər Baş Dövlət Yol Polisi idarəsindən. Piyada keçidlərimizi bağlayıb. Biz keçən səfərdə çıxdıq. Bu şirkət? Bəli. Mənim tək problemim hal-hazırda piyada keçidləri ilə bağlıdır. Çünki bizim təhlükəsizliyimiz əlimizdən alınıb. Yəni, körpə var, yaşlı var, dükan var orada, magazin var. Yəni, biz maşınlarımızı belə saxlayan biri də, kənar maşınları saxlayıq, xaos yaranır orada. Yəni, həftənin birinci günü sabahdır. İnşallah sabah gəlib belə qırağdan baxsanız, vəziyyəti görərsiniz. Yəni, çox acınacaqlı vəziyyətdir. Xahiş edirəm, o piyada keçidlərində olan hasarlar götürsün. Başqaları mənə maraqlı deyil. Əsas piyada keçidləri. Bağlayıb, özü bilər. Amma piyada keçidlərini aradan qaldırsınlar. Fövqəladə hallar naziri, şəxsin özü nəzarət edir. Yanğın təhlükəsi olarsa, ora fövqəladənin maşını girə bilməyəcək. Böyük tonlajlı maşını. Çünki biz mini maşınlarını ora özümüz keçən bilirik. Nəinki, yük maşınları. Xahiş edirəm, araşdırsınlar. Görün, bizim başımıza nə oyun açırlar. Görürsünüz, bunu necə saymamazlıq edirlər. Onlar bu evi, cəmaatı söktürəndən sonra bunlara ev verəcəklər, bu yetimlər razı olublar, başdan xərəblər, bunlara ev etibar eləmək olar, hə? Bunlar maşşayıqları, quldurdurlar hamısı, hamısının əli qandadır bunların, başa düşürsünüz. Gəliblər cəmaatı, belə biz necə yerlə yeksən eləmək, bunlara biraz boylu versin, biz necə yeksin, ne eləyərlər? Tökərlər başımıza ev olar taşları, bitonları. Bunlar elə naqlı insandılar ki, biz bu pul, başa düşmürlər ki, pul hər şeyi döyür, pul edirsən burada. Yoxdur, pulu rəhdə olsun ki, dövbə də. Qoy pulu olan adam gəlsin, tiksin. Hə? Görürsünüz, çıxmır. Polis o pandemiya vaxtı cəmaata doğuşan deyirdi. Va, doğuşan bunlar deyə, giriblər içəri çıxmır. Cəmaatın qabağına çıxsın da. Rafaella, çıx bayır, oca Şirin də deyirəm. Bəlkə Şirin də olsun o üçün çıxar, amma çıxmır, qorxur. Siz indi gəlmişsiniz. Mən bir əsrə gəlmişəm, artıq kürlələr lazımdır onlar. O da buraya gələndə kürlələr lazımdır. Şəhid atasıdır, şəhid atasıdır. Şəhid atasıdır. Bey, özünüzü təqdim edin də. Özünüzü təqdim edin. Mən Cavad Ofeydir. Bax, neçə ildir burada yaşayırsınız? Mən 40 ildir. 40 ildir. Yəni, buranın yerli adamlarınızsınız? Bir baxımda mən 17 yaşından rayondan çıxmışam, 81-ci ilərə bu məhlədə yaşayıram. Hə, şəhid atasısınız. Onları güllələməsə, xeyri yoxdur onlara. Düzdür. Atlama da o bəlimizə. Bu qədər gəlmiş əhalinin
əhalini narahat eləyirlər. Biz yata bilmirik. Onlara bir ikisi güləliyədə onlara dərs olacaq. Gəlin sivil qaydada rəcüyən zoraşmalar tanış eləməyə. Sivil qaydada onlara xeyri yoxdur. Onların titiyi ki evin binanın Nərimanov rayonunda işin məhkəmədədir. Orada qutalmış gəlin burada cəmaatı köçürsün. Onun yolu onları gürləlemezsen xeyri yoxdur onlara. Nərimanov rayonunda hansı ərazilər? Ben desinler, ben 30 yaşındayım, protez başlayıram. 91. yılda 98. yılda maddeyimde evladımı vermişim kurban. Şehit atasıyam. Onları gürləlemezsen xeyri yoxdur onlara. Ama biz dinç əhali, biz 3 aydır, 5 aydır, 8 aydır yatmırıq. Bilmirik yuxu nədir, yemeği nədir. Kendilerin ne işleri yediyordu. Ben ora mal aldım. Tamam, sen yerine koyamadın. Sustu buna cevap verin. Başlama bilmirəm. Şehit atasıdır. Ben danıştım, öz bugünden sizin için de var. Buran 6 sot kişinin oğlu sahaya götürür. Hektar götürür. Pulun yoktu, 1 sot götür. 2 sot götür. 6 hektar neye lazımdı? Şamakıdır bura. Işıqlandırırsınız buranı. Bağırsaqlara primoydu da. Bu yok, o kadar kasıp aileler var. Zavod tikirsen, zavod fabrik iş yeri verecekse bize. Biz Allah bugün çıkar buradan. Ben buna razıyam. Bak, hamının adından deyirəm. Eğer burada hansı şirkette işçiler kaybol olunacak, ya zavod açır, ya pekarını açır, o olursa ben de işsizim, gelip işleyerim. Ama yok, ev tikip kimse varlanacaksa bizim şortumuza, benim kupçamı aparıp banka koyup, benim öz kupçamdan bana ev tikip 5 yıl, 10 ildən sonra verecekse, o bana lazımdır. Özüm alarım kişi kimiye, 1000 tane o kişilere değerim. Özüm koyarım kupçanı banka, alarım da tikerim de. Bize vetsiz kişi lazımdır, cibi boş lazımdır. Doludur deyip Kubinka'nın adı çıkıp, o kadar kişi var ki burada. Ama bize pulsuz kişi lazımdır. Tardı getdi. Elbette ki, bizim kişilerimiz pulsuz da olsalar, cibi boş da olsalar, iş tapmasalar da belənçi kişilere göre, ama kişilerimiz elə kişidir. Bizim kimi kadınları var, mert. Tardı getdi, sözümüz bu kadardır. Xahiş eləyirəm, ölçü götürün. Ay hanımlar, bunun böyüğü kimsə, o da hansı rayondan da bilirəm. Bakı olmayacak, 100%. 104 milyon faiz. Geçsinler rayon yolları hamsa boş sahelerdi. Tiksinler de orada bulunan astroikalarında. Su tepe doludur. Aşağı maka yolu boş hamsı diye. Hiç kese köşünmeyi de lazımdır, bir şey lazımdır. Geçsin tiksin ne astroikanı, yıksın yerlerini, ne bileyim kimleri, kim ne astroikü yürüye gidir. Yıksın orada kalsınlar. Kubinka Bakı'nın merkezi. Ay sağ olun, ay sağ olun. Gelin kızlar, çok sağ olun. Çok sağ olun, Allah sizden razı olsun. Kalk, kalk, kızlar. Ama vermek istemedi. Ehalinle satmak istemedi. Səbəbi də bilirsiniz nə gətirir? Lazım olan media orqanlarına deyilib. Görəsən o lazım olan media orqanlar ümumiyyətlə hər hansı bir problemi bir siqnal olaraq göstərə bilirmi? Qətiyyən. Xanım bir söz da mən deyim. Bilirsiniz necədir? Bura kasıb adamlardır. Bizim evlərimizdən başqa heç nəyimiz yoxdur. Bunlar indi bu evi də bizim əlimizdən almaq istəyirlər ki, gedin qalın küçədə. Konkret vəziyyət budur. Bir dənə evimiz var da bizim. Onu da biz sənə niyə verib çıxaq? Həqiqətən də bizim sadəcə bir dənə evimiz var. Vermirik. Ev bizimdir, vermirik. Bazar qiymətinə bizə yüksək səviyyədə pul verirsiniz, verin, vermirsiniz, verməyin. Çünki cəmaatın evindən başqa heç nəyi yoxdur. Bizi Xeyrol evimizdən çıxardılar. Bura Qarabağda ermənilər gəlib, çıxmırıq. Son sözümüz də budur, ilk sözümüz də budur. Məhəllə cəmaat olaraq birik, çıxmırıq. Vəssalam, çox sağ olun. Evim var, şəraitim var. Evin içində hamam, hər şey. Xeyr ola, mən getməliyəm, kimisə evində kirayə qalmalıyam. Rafael oturub arvadı ilə özü üçün, öz villalarında, öz şəxsi mülklərində kef eləyəcək. Mənim kupçam banklarda qalmalıdır. Xeyr ola. Xahiş eləyirəm, icra hakimiyyəti başda olmaqla şəhər salma buna bir əncam çəksin. Bizim heç kimlə işimiz yoxdur. Kim bizi satın alıb çıxsın qabağa. Şöv. Değerli izleyiciler, değerli kanalın izleyicileri, bak bugün Kubinka deyilən ərazidə yaşayan 260 insan zərər çəkmiş şəxs kimi evlərini sökülüb və onlarla razı olmayan, evlərini söküb yeni tikililər tikmək niyyətində olan RR Construction-la narazıdırlar, şikayətçidirlər və təbii ki, ofisə də getdi, amma ofisdə heç bir şəxs, səlahiyyətli şəxs bizi qarşılamadı. Belə, dəyərli izləyicilər, bizim
canlı yayımızı 200 nəfər şəxs bizi izləyir. Canlı yayımda hər birinizə təşəkkür edirəm. Və canlı yayımı buradaca bitirirəm. Amma növbəti canlı yayımları diqqətdən qaçırmamaq üçün nə edirsiniz? Təbii ki, kanalımıza abunə olursunuz. Və bu canlı yayımı da bəyənib paylaşırsınız. Öz-özə yaxşı baxın ki, növbəti canlı yayımda da görüşərik.